Salam hörmətli Ural TV izləyiciləri, hər birinizi xoş gördük. Güman edirəm ki, yaxşısınız. Bundan əvvəlki videoda səsləri düzgün sinxron eləyə bilmədim, YouTube'un alqoritması itməsin deyə də videonu silmədim. Gördüyümüz kadrda hava çox pis idi, ani bir vaxtda şiddətli yağış yağmağa başladı. Söz gəldi, nə bax? Əvvəlki gündə yolları dezinfeksiya etmişdilər. Belə şəraitdə motosikleti idarə eləməkdə çətinləşir. Həm yağışa görə sılanırsan, həm də asfalt üzərində zəmin sürüşkən olur. Motosiklet sürərkən fikir verin geyimə. Özəlliklə yağışlı küləkli havada. Geyim deyəndə, yəni yıxıldığınız vaxt sizi zədələrdən qoruya biləcək sərbiyə davamlı müdafiə geyimlərini nəzərdə tuturam. Mənim də 2-3 dəfə başıma gəlib, hava yağışlı olan zaman yıxılmışam və müdafiə geyimi mənim dirsəyimin, qolumun sınmasının qarşısını alıb. Yəni, mütləq tikki motosiklet sürürsənsə, dəbilqə və müdafiə geyimlərindən istifadə eləməlisən. Qiymətləri təxminən 250-300 azeyn arasında olur, ən yüksək keyfiyyətliləri isə 800.000 azeyn aralığında dəyişir. Ən azından cibinizə uyğun olanı, yəni 40-50 sürətlə qəza etdiyiniz zaman sizi qorumaq üçün 250-300 azeynlik geyimlərdən istifadə etməyi məsləhət görərdim. Qaqa, şəl ardadır. Necə? Pel. Pel? Hə. Gəlir, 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 gəlir. Mən onu çək verdim. Bu arın içində ən budur. Oo, oh, yapışıb. Kartınız var mı onun? Yox, kardeş. Ne kadar? 5.54 5 ne çay? 54 55.54 Çöle. Ben gözüküyorum, manat var burada. Bu cimle manat var. Çöle. Yəni, uzaq başı yıxıldığınız zaman geyimdə cızıqlar əmələ gələ bilər. Bu da sizin can sağlığınızdan yəqin ki, önəmli deyil. Yəni, düşünməyin ki, mənim təcrübəm var, mənə heç nə olmaz, qəza ani olur. Bir gözünüzü açırsınız ki, qəza baş verir. Hər dəfə buradan çıxanda deyirəm, bir günləri başa zamma. Həqiqətən çox dik bir yoldu. Azca qazı bıraksam yani. Keç. Azca qazı bıraksam demək olar ki tarazlığımı itirərəm da. Hə?
Mən də bir iki dəfə yıxılmışam. Videolarda da görürsünüz ki, qoruyucu geyimimdə zədələr var. Qolumda, dirsək nahiyəsində. Yağışlı, küləkli hava olmasa belə o qoruyucu geyimlərindən istifadə edəsiniz. Zədəni demək olar ki 50% qarşısını alır. Nə qədər motosikleti yavaş sürsən də, yol hərəkəti qaydalarına riayət eləsən də, qəza eləmə şansın var da belə deyək. Şezlongumuza tərəf oturaq. Ay. Bəli. Ən vacib olan şeylərdən biri. Dünyanı yönetən gizli cüzlər. Serkan Korkmaz. Bunu başdan 5-10 sayfasını oxumuşam. Oturub ardını oxuyacağım. Hələ ki. Geyimləri hardan əldə eləmək olar? Mən biləcəri də görmüşəm. İşçilərə fikir verməyə, buranın qabında yoxdur onun. Nə elə keçir bölümlər? Biləcəri kurğunun yaxınlığında moto Bakur mağazası var, səhvləmirəm, sadə elə idi. Orada geyimləri var, ya da bir də ki, trend yolda olan geyimlərin qiyməti mağazada satılan geyimlərdən fərq eləyir, yəni ucuzdur. Amma belə bir şey var ki, 15-20 gün müddətində gəlir. Yəni seçim özünüz edin, hansı sizə uyğundursa ondan istifadə edin. Gələn vloglarda tamam fərqli videolar çəkməyi düşünürəm. Odur ki, izləmədə qalın. Tanıdığım adamlar, tanımadığım adamlar da mənə yazır, maraqlı fikirlər bildirirlər, yəni sizin də fikirləriniz ola bilər, rəy bölməsinə yazın, hamısını oxuyuram. Yəni təklif və iradlarınızı da bildirə bilərsiniz, yəni burada... Günəndən bunu gözləyirəm, Allah Allah. Bu gün mən kimə gətirəm gəlib. Mən də onu söyləyəm, məsələn. Mən də qoyardım. Amma qalxın düşməyəcəm, mən yalancı şeyəm, bilsən ne olur? Yalancı şeyəm. Bir olsun, çıxa verdik sizə mənə. Oy da, çıxa çıxdıysa. Yo, çox sağ ol. Mənə qoy, çıxa qoyayım. Bu nədir ya? Bu kamera.